Bir neçə gün əvvəl Rusiyada Azərbaycanlı mafiya klanlarının yeni lideri təyin olunmuşdu. Bu Rövşən Lənkəranskinin Xaçoğlu kimi məşhurlaşan, kriminal dünyada Culfalı Bayram kimi tanınan avtoritet Bayram Talıbovun doğmaca oğlu Zaur Şipilovdur. Zaur 2006-cı ildə atası Lotu Hikmətlə birlikdə sui-qəsdə məruz qalandan sonra Rövşən Lənkəranskinin yanında məskunlaşmağa başlayır. Həmin zamanlarda Rövşən Caniyev gənc Zaura doğma qardaş kimi yanaşır və onu kriminal aləmdə yeni liderlərdən biri kimi formalaşdırmağa başlayır. Məlum olduğu kimi əvvəl Rövşən Caniyev, 4 ildən sonra isə Lotu Qulinin sui-qəsdi kriminal aləmdə böyük səs-küy yaratmışdı. 4 il keçməsinə baxmayaraq Azərbaycan kriminalının yeni kralı kim olacağı müəmmalı olaraq qalırdı. Rufo Gəncənski kimi tanınan Ülfət Tağıyev, sonra isə Lotu Qulinin doğma qardaşı Namiq Səlfovun yeni lider olacağı haqda şayiələr gəzirdi. Amma son sözü və qərarı Rusiya kriminalının generalı Zaxari Kalaşov verməli idi. Onun üçün bu 4 il müddətində Kalaşovun azadlığa çıxmağını və yeni liderin kim olacağını təyin etməsi gözlənildi. Badri Kutaisi ləqəbli qanun oğru Badri Kokuyaşvili Şakro Malodoya yeni liderin Rufo Gəncənski olmalı olduğunu desə də, Şakro əminliklərə cavabı verib və daha gənc olan Zaur Şipilovun üzərində dayanıb. Nadir Səlfovun klanına başçılıq edən Namiq Səlfov cəbhəsində isə hələ ki sakitçilikdir. Amma demək olar ki, bu qərardan sonra kriminal aləmdə yeni savaşlar gözlənilir və bu qaçınılmazdır.